Gimnastika arenasında Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin məzun günü keçirildi. Bu il Sözügedən təhsil ocağında 4050 tələbə məzun adını qazandı. Bu tarix bizim üçün bir daha onun üçün önəmlidir ki, 2020-ci ildə xalqımızın tarixinə qızıl hərflərlə yazılmış 44 günlük müharibəni şahidlik etmiş bir dövrdə universitetə qəbul olunmuş tələbələrimiz bu günləri məzun adı alırlar. Məzunların həyecanı sevinci gözlərindən oxunurdu. Bizim məzun günümüzdür. Bu münasibətlə bütün məzunlarımızı təbrik edirəm. Özüm də şad günləyəm. Hər kəsi təbrik edirəm. Bu gün çox sevincliyəm universitetin məzun olduğu üçün. Əvvəla universitetin idarə heyətinə və həmkarlarıma təşəkkür edirəm bizim üçün belə bir məclis təşkil etdiyi üçün. Bugün fəxri məzun olduğum üçün çox sevincliyəm, həddən artıq. Bunun üçün başqa valideynlərim olmaqla bütün müəllimlərimə özlərinə təşəkkürümü bildirirəm. Məzun olduğum universitetə 4 il dədirsə bərabər ictimai fəaliyyətim də çox geniş oldu. Bunu qiymətləndirdikləri üçün universitet rəhbərinə, eləcə də vaxtı da rəhbərinə dəri təşəkkürümü bildirirəm. Günün səbəbkarlarını təbrik etmək üçün rəngarəng şov proqram təqdim olundu. Bədii hissədə milyonların sevimlisi pop kraliça Röya Ayxan və gənc müğənni Ayaz Babayev çıxış etdi. Düşünürəm ki, tələbələr, məzunlar mənə sevdiyim müddətcə 100 yaşım da olsa mən qocalmaram ki, onsuz da yəni yaşım çox deyil, o da ayrı bir şey. Möhtəşəm, danışa bilmirəm həyəcanlı, hətta gördüyün kimi sevda. Təşəkkür edirəm ki, hər zaman gəlirsiniz, işıqlandırırsınız bütün gənclərin işlərini, uğurlarını. Biz də öz adımızdan məzunları təbrik edib, onlara gələcək karyera həyatlarında bol-bol uğurlar arzu eləyirik. Əziz məzunlar, yolunuz daim açıq olsun.